buradan başlayır. Onlardan ayrıldığım için de darılacağım. Bu dans yani ben sonu. Sen bir de... Yaxşı. Dans yemek. Sen de prob edin sonra da ama var. Hadi. Orada düşür elinizi be gel. Uy. Yaxşı değil miyim? Ben Allah gözlüklere sonra gelen verim. Ma vur böyle. GTM tamam fərqli təhsil mərkəzidir və bunun səbəbini mən də bilmirəm. Kim bilir deysin. Hələ də bilmirəm, bilməyəcəm, bilməyəcəm. Kim çıxırı görsənsən? Biz qapanırıq. Mən məkəyəm. Hələ tez 20 gündən sonra.